Kastekhanan'ın soydusu. Işık yerleri, hamsı teşik teşik. Ayak yolunun vaziyeti. Kartlar hamsı kırık kırık. Çöyde tutmuyorum çünkü. Bu görüntüler Bakı şəhəri Qaraqarayevde yerleşen Ağciyər Xəstəlikləri İnstitutundandır. Sınıq qapılar, şəraitsiz otaqlar, antisanitar vəziyyət. Yəni uzun sözün qısası bura xəstəxana deməyə 1000 şahid istəyir. Videonu kanalımıza göndərən Yaşar Rəsulov xəstəxananın hazırki durumu ilə bağlı geniş məlumat verir. Maraqlıdır, görəsən Səhiyyə Nazirliyi vəziyyətdən xəbərsizdir, yoxsa xəbəri olub da özünü xəbərsizmiş kimi aparır. Hər halda bu cür durana qarası xəstəxanalar ölkədə az deyil və bu durum görünür aidiyyatı qurumları qəti narahat etmir. Əks halda şəfa tapmaq niyyəti ilə üst tutduğumuz tip ocaqlarında xəstəlik tapmazdı. Daha ətraflı video sujetdə. Xəstəxananın soyucusu, işıq yerləri, hamısı teşik teşik. Patolog, nə gündədir? Patolog, xəstəxananın yatdığı yerlər. Uçur hamısı teşir adamın başına. Fikir verin. Ayak yolunun vaziyeti. Ayak yolu. Kapılar hamısı kırık kırık. İçeride oturmak mümkün değil. Şunurlar. Işık hatları. Mümkün değil. Patolog. Patologu. Otakların patologları. Otakların divarları, yatak otakları. Otakların, hastalar yatan otakların divarları. Hastalar yatan otakların divarları, bakın. Bakın, patolog. Vaziyet. Gönlünüzce yerlerde antisanitariye. Veremli hastanın stollarına bakın. Çarpaylar hansı vəziyyətdədir? Xəstənin otağı. Bu çəkdiklərim xəstəxanada olanların son vəziyyətin mən deyərdim ki 1%-idir. Çox acınaqlı, dözülməz bir şəraitdir, antisanitariyyədir. Təbib isə bütün bunlara göz yumur. Səbəbi isə məlum deyil. Bu çəkilən kadrlar xəstəxananın ikinci ABŞ şöbəsindəndir.